Hər kəsə salam. Bugün sizinlə 2 may Naxçıvan Muxtar Respublikasında keçirilmiş sertifikasiya suallarına uyğun tərtib olunmuş suallara nəzər yetirəcəyik. Yenə deyirəm ki, suallara uyğun tərtib edilmiş suallar biz müəllimlərdən öyrənmişik və həmin cümlələrə uyğun, həmin suallara uyğun suallar tərtib etmişik ki, müəllimlər də faydalansın və gördüyümüz kimi ayın 5-idir. Yəni daha doğrusu 5-ci aydır. Ayın 8-idir və kimsə gedib özündən nəsə bir Amerika kəşf edib deməsin ki, kimsə nə isə yayır, nə bilim, neyniyir. İndi gəlin birinci suala nəzər yetirək. Birinci sualımızda HTML-la, yəni HTML mövzusundan bağlı bir sualdır. Deməli, bizdə deyir ki, bu kodun nəticəsini tapın. Baxın, OL tagi. OL tagi nömrələmə deməkdir. Nömrələmə deyirsə A gedər, B gedər, C gedər və bizim doğru cavabımız Y variantı olar. C açılan siyahılarda select ilə yaradılır. D-də həm OL var, həm UL var. UL nişanlanmış siyahıdır. B izahatlar siyahısıdır. DT, DL və DD ilə yazılır. A isə nişanlanmış və yaxud da ki, nömrələnməmiş və yaxud da ki, markerlənmiş siyahı adlandırıla bilər. UL tagi vasitəsilə yazılır. Keçək ikinci suala. İkinci sual riyazi məntiq bölməsindəndir. Bunu əvvəlcədən bura yazmışam ki, sizə kömək olsun. Əvvəlcədən qeyd edeyim ki, cavab kartında cavab səhv vermişəm. Yəni, səhvən orada 7 yazılmalıydı. Səhvən başqa cavab yazılıb. İlk öncə biz burada nəyə baxmalıyıq? Bu ifadə nə vaxt doğru alar? Bu ifadə həm bura, həm də bura doğru olduğu halda doğru qiymət alır. Niyə görə ikisi də doğru olmalıdır? Çünki mənim burada bir hasilim var. Bu nədir? Konjunksiyadır. Konjunksiya nə idi? Hasil. Bunu mən adi bildiyim riyazi düstur kimi yazsam, A vurulsun, B-nin inkarı plus C plus D-nin inkarı. Bu normal belədir. Normalda bu ifadənin 2 üstündə 4, 16 dənə qiyməti var. Hardan bilirəm? 1, 2, 3, 4 dənə dəyəri var deyə. İndi bu A var. A-nın bir dənə doğrusu var, odur. Normalda A-da bir dənə 0 var, bir dənə də 1 var. Düzdür müəllimlər? İndi A-nın bir dənə doğrusu var, bir dənə yalanı var. Bizə də doğru qiymət istəyir deyə 1. 1 vurulsun. İndi bunun isə 3 dənə dəyərdirsə 2 üstü 3, yəni 8 dənə qiyməti var. Onu da əvvəlcədən bura yazmışam ki, vaxtımız çox getməsin. Bu ifadə haçan yalan olur? Haçan yalan olar? Yalnız və yalnız 1-0-1 halında yalan olur da. Çünki baxın, 1-in inkarı 0, 0 olduğu kimi burada qalacaq. 1-in inkarı yenə 0, 0, 0, 0 bizə cəm 0 verəcək. Yalnız və yalnız bu halda bizdə nə olmuş olacaq? Yalan olmuş olacaq. Qalan heç bir halda biz yalan qiymətini almayacaq. Baxın, burada 1 olur, burada da 1 olur, burada da 1 alırıq. Burada da 1 alınır, burada da 1 alınır, burada da 1 alınır, burada da 1 alınır. Özünüz tək-tək bura qoyub yazsanız görəcəksiniz. 8 ifadədən bir dənəsi yalandırsa, deməli 7 dənəsi doğru qalmış olur. Doğru mu müəllimlər? Deməli 1 doğru burada, 7 dənə də doğru buradadırsa, bizim ümumi bu ifadəmizdə 7 doğru qiymət var. Sizdən yalanlar da soruşsaydı, heç nə. 16 dənə ümumi qiymətdən, 16 dənə yalan doğru qiyməti var. 16 dənə yalan doğrudan 7 dənə doğrunu çıxsan, 8 dənə, üzr istəyirəm, 8 nə idi? Sorry, 9 dənə də yalan almış olacaqsan. Deməli, bu ifadənin 7 doğru, 9 yalan qiyməti mövcuddur. Keçək 3-cü suala. Eyni qaydada 3-cü sualda da müəllimlər cavab səhv gedib, 5 olmalıdır, bəli cavab. Deməli, 3-cü sualın izahını nəzər yetirək. Maraqlı sualdır, yəni hər birimizin yaza biləcəyi sadə bir sualdır. Diqqətlə baxırıq suala. Ola bilər ki, ədədlər imtahanda belə olmaya bilər, yəni bilmirəm, imtahanda iştirak etməmişəm. 16 üzərində 2 plus 2 üzərində 9 plus 7. Düzdürmü? Mən nə edərəm? Bunu bizə nə deyir? Deyir ki, ikilik sayı sisteminə çevrilərsə, bu 2 üstündə 8 plus 2 üstündə 9 plus 7-də 3 dənə 1-dir. Düzdürmü müəllimlər? Ən böyük qüvvət nədir? 9. Deməli, bu ədəd neçə rəqəmli ədəddir? 10 rəqəmli ədəddir. Ədəddə neçə dənəsi 1 var? 3-ü burada, 2-si də burada. 5 1 var. 5 1 varsa, ondan da 5-i çıxıram, 5 dənə də 0 qalmış olur. Deməli, bizdə 5 dənə 0 mövcud imiş. Aha, indi isə
İndi gəlin bunu həll eləyək. Bunu həll etmək üçün skrini digər tərəfə atacağam. Cəmi tapacağam. Sadə bir misaldır. 11-ci sinifin sinif kitabında da bu nümunələrdən görmüşdüm. Yaza biləcəyiniz bir hissədir, bir sualdır. Deməli, nə yazıb? 1, 1, 0, 0, 1, 1. Üstünə gəlirik. Nəyi? 1, 1, 0, 3 dənə də 1. Çox gözəl. 3 dənə də 1. İndi mən bunu kənarda tək-tək yazacağam. Ola bilər ki, kimsə nəyisə qarışdırar, nə bilim, nəyisə. Ona görə də tək-tək kənarda yazacağım. 1-in üzərinə 1 gəlirəm. Edir 2. İkilik sayı sistemində də bu cəmləmə düzdür. İndekslərindəkini görürük. Doğrumu yoldaşlar? 2 ikilik sayı sistemində ola bilməz. 2-dən 2-ni çıxırıq, 0-ı yazırıq, 1 yadda. 0-ı yazdıq, 1 yadda. Daha sonra 1 ilə 1-i topladıq. Etdi 2. 1 də yaddaydı. Üstə gəldim 1. Elədi 3. 3 ikilik sayı sistemində var. Xeyr. 2 çıxıram. 1-i yazıram. 1 yadda. 1 yazıram. 1 yadda. 0 ilə 0-ın cəmi eləyir 0. 1 də yaddaydı. Buraya yazıram 1. Daha sonra 0 ilə 1-in cəmi bizdə 1 elədi. İndi yenə eyni qaydadır. 1 ilə 1-in cəmi 2, 0-a yazıram 1 yadda. 1 ilə 1-in cəmi nə eləyir? 2, 1 də yadda 3. 1 yazıram bura, 1 də atıram qabağa. Düzgün cavab belə olmuş olacaq. Bir dəqiqə. Aha. Baxaq görək cavab kartında da bu cavabdırmı? Ümid edirəm ki, cavab karta səhv getməyib. Ola bilər, normaldır, yorğunçuluqdan ola bilər. Aha, bu da bu sualın izahı. İndi isə keçək 5-ci suala. 5-ci sual alqoritm bölməsinə aiddir. Deyir, alqoritmin icra səsəsindən 15 dəyəri alınırsa, y-in ilkin qiymətini tapın. Mən bunu ştrixləmə yolu ilə yazacağam. İstəsəz siz nömrələmə eləyərsiniz. Niyə görə nömrələmə yox, ştrixləmə? Əvəz etməklə də yaza bilərsiniz ki, mənə necə rahatdırsa. Mənə rahat olan üsulla yazacağam. Niyə görə 2 nömrələməyəcəm? Çünki ola bilər ki, bəzi ifadələrdə kvadrat və s. görərsiniz müəllimlər. Orada 2 yazarsınız. Məsələn, orada x-in kvadratı var. Siz bir də 2 yazarsınız. O sizi çaşdırmış olar. O ya da ki, indeksinə qoyarsınız da. Belə deyək, ya indeksinə qoyun, ya da ki, yuxarısına ştrixləyin. Bu şəkildə eləyə bilərsiniz. Mən yuxarıdan ştrixləmə aparacağım. Bu bizim ilkin qiymətlərimizdir. Bu dəyişənə qiymət mənimsədilmədir. Dəyişənə qiymət mənimsədiləndə də hər sətirdə dəyişən öz dəyərini dəyişirdi. Düzdürmü? Dəyişən anlayışı bu deməkdir zaten. Artıq bu birinci sətirdir, bu ikinci sətirdir. Artıq ikinci sətirdə x öz dəyərini dəyişib. Deməli 2 olmuş olacaq. Bu da x1 bölünsün 2-dir. Artıq üçüncü sətirdə x3 3 olmuş olacaq. Yəni üçüncü sətir x üçüncü qiymətdir. x2-nin üzərinə 3 gəlinir. Dördüncü sətirdə də artıq burada 4 yazıram elə birbaşa. Burada yazıram 3. Aha. Ən sonda 15 alınıb da, nəticə 15 buradan alına bilər. Yazıram 15 bərabərdir. X3-ün dəyəri nədir? X2 plus 3-dür da. X2 plus 3 plus 8. Düzdürmü? Hə, indi bu 2 kvadrat kimi görünüb sizi çaşdıra bilər deyə bunu bura yazdım belə. Deməli, bu tərəfə keçsin, cavab olsun nə? 18, o da eləsin x2 də bərabərdir 10 olmuş olacaq. Düzdürmü yoldaşlar? x2 10'dur. x2 10'dursa gətirib burada yerinə yazıram. 10 bərabərdir. x1 bölünsün 2. Deməli x1 buradan nəyə bərabər imiş? x1 bizə 20-yə bərabər imiş. x1 bizdə 20-yə bərabər imiş. 20-yə bərabərsə 20 bərabərdir. y1 plus 5 yazıram. y1 də buradan nəyə bərabər imiş? 15-ə bərabər imiş. Baxaq görə heç bir səhv yazmadıq ki, 15 alınıb. Ay, burada səhv etdim, çox üzr istəyirəm, çıxaq yazmışam, çox üzr istəyirəm, bir daha yenidən gedək, çox üzrlər istəyirəm, mən niyə orada çıxaq yazdım ki, aha, deməli plus 3 plus 8, bunun cəmi 11 eləyir, düzdürmü? 11 eləyir, bu tərəfə keçsə x2 bizə 4-ə bərabər olmuş olacaq, x2 4-dürsə 4 bərabərdir, x1 bölünsün 2. x1 də buradan 8-ə bərabərdir. 8-ə bərabərdirsə 8 də bərabərdir. y1 plus 5-dirsə y1 də buradan 3-ə bərabər olmuş olacaqdır. Bu da 5-ci sualın izahı idi. 6-cı sual səhv etmirəmsə Python kodunun təyinatıdır. Mən bilmirəm imtahanda necə düşüb. Çünki mənə sadəcə demişdilər ki, müəllimlər sağ olsunlar, demişdilər ki, o kodu axtaran bir sual düşüb. Mən də bilmirəm orada kodlar əzbər yadda saxlaya bilməzlər, normaldır.
İlk öncə mənimlə sizə siyahının yaradılması haqqında danışmaq istəyirəm. Hətta bunu əyani olaraq göstərəcəm birazdan. Siyahının yaradılması deyə bir şey var. Məsələn, yazıram ki, n dənə siyahıdan ibarət, E üstdən n dənə ədəddən ibarət siyahı. Siyahı yaratmaq nə deməkdir? Siyahını necə yaradırlar? Onu göstərmək istəyirəm. A bərabərdir int input. N dənə ədədimi daxil edirəm. İndi dövrlə yaradılır siyahı. Siz map int inputla da yarada bilərsiniz. List olaraq list eləyə bilərsiniz. Map listlə daxil eləyə bilərsiniz. Hər kəs ürəyi istədiyi kimi bir kodu bir neçə formada yazmaq ola bilər. Yəni fərqi yoxdur. Kim necə istəyir elə yazır. Baxın, yazıram. Bir dənə də burada boş siyahı yazıram. Bir dəqiqə. B bərabərdir boş siyahı. Siyahıya element yazıram ki, B nöqtə append idi siyahıya element əlavə eləmək. Siz siyahıya element əlavə etməni bu cür görə bilərsiniz, müəllimlər. Ya Allah, üzrlü sayın. Bir siyahıya element əlavə etməni bu cür görə bilərsiniz və yaxud da ki, belə görə bilərsiniz. Məsələn, belə görə bilərsiniz. Burada S əlavə edə bilərsiniz. Mən bunu bu şəkildə yazmışam testdə. Yəni bunu da görün ki, belə bir şey də var. Yazıram print A. A dənə elementdən ibarət, üzrdən print B. A dənə elementdən ibarət B siyahısı yaradacağam. İndi baxırıq siyahının yaradılmasına. Məsələn, 5 dənə elementdən ibarət siyahı istəyirəm. 6, 7, 8, 9, nə bilim 12. Baxın, gördüyümüz kimi 5 dənə elementdən ibarət siyahını yaratdı. Deməli, siyahının yaradılmasını bildiyimiz təqdirdə biz nə edə bilərik? Yaza bilərik. Bax, burada A-1 yazıb. 5 dənə elementdən ibarət siyahı istəyirsənsə, sən A-1 versən 4 dənə elementdən ibarət. Ona görə getdi. Axı sən orada şərtdə də demir. Ümumiyyətlə, burada da A-1-dir, bu da gedər. Sonra, burada A+1'dir, bu 6 element, məsəl üçün, N+1 sayda elementdir. Burada insert söhbəti var. Insert'ün yazılışı belədir, baxın. Argumenti deyək. Məsələn, 0-cı indeksə, məsələn, 12 əlavə elə. Insert, indeksə görə element əlavə eləməkdir. Avtomatik olaraq bizim cavabımız çıxdı. Buradan biz siyahı yaratmışıq. Çox əla. Burada isə nə yaratmışıq? Siyahının hər bir elementini 2-yə vurmuşuq. Düzgün cavab E variantı olmuş olacaqdır. İndi isə keçək 7-ci suala. 7-ci sualda bizə deyir ki, axtarış servislərində sorğular və axtarış nəticəsində internetdə tapılmış səhifələrin sayı verilmişdir. Or və ya and isə və kimi bildirilmişdir. Şəhər sorğusunun neçə səhifə tapılmışdır. Bizim bir dənə düsturumuz var. A, or və kim necə rahatdırsa, kim necə rahat hiss edirsə elə yazsın həmişə. Yəni özü bilər, hər kəsin öz seçimidir, öz yazıdır, öz dəsti xətti var. A or B bizdən məsələn A-nı istəyir. A or B nədir? 750. Düzdürmü müəllimlər? Bərabərdir. Bakı verilib məsələn. Amma şəhər axtarılır, tutaq ki. Minus 250. Neyi niyələm? Burada gəlirəm 340-dan 250-ni çıxıb, sonra da 750-dən çıxaram. Heç uzatmıram. Burada da şəhər 660 olmuş olur. Düzgün cavab burada 660-dır. Daha sonra keçək 8-ci suala. Baxın, metodlarla, belə deyək də, metodları düzgün əzbərləmək lazım. Sətir metodları, siyahı metodları. Ümumiyyətlə, mən sizə qeyd eləmək istəyirəm. Gəlin qeyd edək. Haşiyə çıxaq biraz. Müəllimlər, baxın, yazıram tək-tək, yadda saxlayın. Deməli, belə deyək də, bir dəqiqə. Var sətir metodları. Deməli, müəllimlər, yazacağım. Bax, lower'dır. Daha sonra upper'dır. Daha sonra müəllimlər, burada bir dənə mötərizə yazıram. Count, index və len. Həm sətirdə, həm də siyahıda istifadə olunur. Bunu yadda saxlayın. Yadda saxlayın. Sətir metodları mənimsədilir və qiymət qaytarır. Bu nə deməkdir müəllimlər? Bunu sizə əyani göstərim. Qarşınıza çıxa bilər. Məsələn, burada yazıram bir salam Günay. Tamam mı? Yazdım. Yazıram ki A.upper
Okeymi? Upper nədir? Bütün elementləri böyük yazmaq üçün istifadə olunur müəllimlər. Bunları diqqətlə əzbərləyin. Çünki uyğunluq testində vermişəm. Biraz görmüsünüz yəqin ki, aşağıda 20-lərdə. Deyir, lower bütün simvolları kiçik eləyir. Upper bütün hərfləri böyük. Capitalize yalnız ilk hərfi böyük. Title hər bir ilk hərfi, cümlədəki hər bir ilk hərfi böyük. Sözün hər bir ilk hərfini. Strip soldan sağdan hər hansı boşluqları və yaxud da ki, simvolları silmək üçün istifadə olunur. Burada daha sonra var bizdə split. Split isə sətri siyahıya çevirmək üçün istifadə olunur. Find indeksə görə elementi tapmaq üçün istifadə olunur. Əgər tapılan, belə deyək də, axtarılan element yoxdursa, -1 dəyərini qaytarır. İndeks də eyni funksiyanı yerinə yetirir. Lakin axtarılan element yoxdursa, sizə xəta, error verir. Baxın, indi mən bunu icra edirəm. İcra etdikdən sonra görürəm ki, elə salam Günay çapa getdi. Upper tətbiq edilmədi. Niyə görə müəllimlər? Çünki sətr metodları az öncə qeyd etdim ki, mənimsədilir və qiymət qaytarır. Baxın, fikir verin. Gördüyümüz kimi hər bir şey böyükdür. İndi sizə belə bir şey göstərmək istəyirəm. Bunu B-yə mənimsətmək istəyirəm. B bərabərdir. Burada da B-ni və növbəti printdə də A-nı çap eləmək istəyirəm. Özünüz bir fərqi görəcəksiniz həqiqətən ki, mənimsətmə və qiymət qaytarmaq nədir? Baxın, gördüyünüz kimi mənimsədilmədiyi üçün A öz olduğu kimi qalır. Yəni, upper mənimsədib qiymət, sətr metodları mənimsədib qiymət qaytardığı üçün siyahını dəyişdi. Siyahı nədir? Üzr istəyirəm, sətrə. Aha, indi isə gəlin siyahı metodlarından danışaq. Siyahı metodlar. Aha, bu append'dır. Daha sonra remove. Daha sonra insert. Daha sonra nə var bizdə? Del, sonra reverse, daha sonra sort. Başqa var, yadımdan çıxa bilər. Append siyahının sonuna element əlavə eləmək üçün istifadə olunur. Yəni sağa, siyahının sonuna sağa və ya da saxın ki, siyahı sağa doğru genişlənir müəllimlər. Remove elementi silmək üçün istifadə olunur. Siyahının içindən elementi heç qarşına çıxan. Insert indeksə görə element əlavə edir. Delete sırf indeksə görə sildir. Reverse siyahını tərsinə düzür. Sort isə siyahını səliqə ilə kiçikdən böyüyə düzür. Siyahı metodları mənimsədilmir və qiymət qaytarmır. Yadda saxlayın ki, siyahı sağa doğru genişlənir və hər zaman ümumiyyətlə siyahının tərifi nədir? Strukturlaşdırılmış eyni tip elementlər çoxluğudur. Yəni bir siyahıda hamısı sətirdirsə, hamısı sətir olmalıdır və s. 3, 4, 5. Bir dənə append göstərəcəm sizə. Bax, append, bir dəqiqə, A nöqtə append, məsəl üçün bir 7 element əlavə edək. Biz A-nı istəyək. Məsələn, icra eləyək. Gördüyümüz kimi sonuna element əlavə etdi. Amma mən gəlib bunu A bərabərdir yazsam, nan dəyəri qaytarmış olacaq. Siyahı metodları mənimsədilmir və qiymət qaytarmır. Siyahı dəyişilə bilən bir kəmiyyətdir. Aha, deməli biz dedik ki, verilmiş siyahının tərsinə düz. Tərsinə düzmək nədir? Reverse. Və sonuna 7 əlavə edək. Reverse və append. Düzgün cavab D variantı olmuş olacaq. Kodun təyinatını müəyyən edin. Deməli, kodun təyinatında bu, mən indi bilmirəm orada hansı ədədlər verilib, amma orada, belə deyək də, məqsəd bu idi. Məqsəd nə idi? Onu indi görəcəyik testin cavabında. Deməli, bir funksiya verib. Baxın, bu funksiyanın, belə deyək də, alt proqramın gördüyü iş nədir? Buranın gördüyü iş rəqəm cəmidir. Rəqəm cəmi deyirsə, ilk və son rəqəmi getdi, ədədlərin rəqəmi sayı getdi, tək ədədlərin sayı burada heç təhlik, cütlük, düzdür, yoxlayır burada, yoxlayır. Amma biz burada say axtarmırıq, rəqəmləri cəmlənir, ədədin rəqəmləri cəmlənir. Burada, bu alqoritmdə hamı bilir, bilməmək artıq günah olar. Cüt ədədlərin özünü və rəqəmlərin cəmini müəyyən edir. Hər bir elementin özünü və yanında indeksini tap edir. Xeyr, hər bir elementin indeksi özünü tap eləmir. Cüt ədədlər. Çünki bax deyir ki, əgər A cütdürsə, onu və onun belə deyək də rəqəmləri cəmini çap elə. Bəli, həqiqətən bu ədəd cütdürsə, onun ədəd belə deyək də cüt ədədlərin özünü və rəqəmləri cəmini çap edən bir belə deyək də funksiyadır. Bu da əzbərdir. Əgər belə deyək də bu şəkildə
addımla məsələ verilibsə, bu həmişə dövr alqoritmi olacaq. Ümumiyyətcə cəm, hasil, sahə, perimetrin hesablanması, məsələn, n sayda belə deyək də, ədədlərin hasili, ədədlərin cəmi, məsələn, x-in kvadratı, x-in kubu, kök altında 3-cü dərəcədən x, bunlar hamısı xəttidir. Tamammı? Müəyyən şərtə görə dəyişən və yaxud da ki, y bərabərdir bu şəkildə olanlar. Bu arada riyazi bir şeydir. Gəlib məsələn deməyin ki, modul x budaqlanandır. Bu niyə? Bu riyazi bir şeydir. Riyazi isbatla mən onu burada izah eləyəsi bir şey deyirəm. Əzbər yadında saxlayın. Sonra 1 bölünsün x plus 1. Əgər x natural deyilsə, x natural olsaydı o xətti olacaqdı. X natural deyildisə, bu budaqlanacaq. Niyə? Belə deyək də, çünki məxrəc mənfi ola bilməz. Bu şeylərə həmişə diqqət eləmək lazımdır. Deməli, dövr alqoritmində məsələn n sayda ədəddən 1-dən 100-ə qədər ədədlərin içərisində ikiyə bölünənlərin, yəni cüt ədədlərin cəmini, tək ədədlərin hasilini və s. Bu şəkildə verilən alqoritm, məsələn, i bərabərdir 7-dən 15-ə, məsələn, belə bir şey verər, j bərabərdir 3-dən 14-ə, i plus k, i plus j. Burada deyir dövrlərin sayını tap, bu da dövr alqoritmə aiddir. Bir də 11-ci sualda izah edeyim. İnformasiyanın xassələrini deyir. İnformasiyanın xassələri tamlıq, obyektivlik, aktuallıq, adekvatlıq, dəqiqlik, anlaşıqlıq, etibarlılıqdır, emosionallıq da var. Bizdə diskretli alqoritmin xassəsidir. Tamlıq, obyektlik, adekvatlıq elə düzgün cavabdır. Mətn ümumiyyətcə təqdim olunma formasıdır. Mətn ədədi xətti bu alqoritmə aiddir. Analoq və rəqəmsal informasiyanın formasıdır. Təqdim edilmədir. Bu da getdi. Bunlar da şeydir. Digitalla rəqəmsal eyni şeydir. Analoq. Bu da informasiyanın formalarıdır. Burada düzgün cavab B variantı olmuş olacaqdır. Hələ ki bu qədər müəllimlər. İkinci hissəni də yəqin ki çəkib paylaşacağım yaxın zamanda.